olsa, Fuad bəylə görüşə bilirsiniz mi? Onun səhəti necədir? Axırıca nə zaman görüşdü, nə zaman danışmışsınız? Bilirsiniz ki, bir neçə gün öncə, ayın 21-də daha doğrusu, Fuad bəyin doğum günü idi. Bir son görüşdə elə doğum günü olub. Necə deyirlər, biz tortumuza doğum günü tortunu həbsxanada, 10 saylı həbsxanada kəsdik. Son görüşümüz o zaman olub, son danışıqsa dünən olub. Əhval-ruhiyyəsi yaxşıdır, yəni pozitivdir. Səhətində bir balaca problemlər var, ayaqlarında şişmə. Bu da onda olan revmatizmlə bağlıdır. Biz bir neçə dərman, preparatı götürmüşük. Təbii ki, əgər normala düşməsə, yəqin ki, qanunun bizə imkan verdiyi prosedurlardan istifadə etmək məcburiyyətində qalacaq. Amma normalda yaxşıdır, yəni belə. Həkim müayinəsindən keçirmi? Həkim müayinəsindən orada deyil, keçməyib. Yəni, ürəyi ilə bağlı bir ara yüngül ağrılar olmuşdu. Kardiyoqram etdirdik və o kardiyoqramı mən çölə aldım, həkimə yoxlatdım. Elə ciddi bir problem olmadığı, sadəcə olaraq sinirsel ağrılar olduğu deyildi. Amma hələlik öz bildiyimiz yoldan, yəni buna qədər ki, müalicə aldığı dərmanlardan istifadə etməyə çalışırıq çöldə və bitkisəl müalicəyə üstünlük veririk. Amma yenə də dediyim kimi, kontrola nəzarət ala bilməsək, yəqin ki, biz onun tibbi müəssisəyə köçürülməsi haqqında prosedurları başladacaq hər hansı bir vəkil vasitəsilə. Ölkədə baş verən istimai siyasi vasitələrdən necə xəbərdar olur? Xəbərdar ola bilir mi? Təbii ki, mən həftədə o iki dəfə ancaq zəng vura bilir, başqa günlərdə zəng vura bilmir. Və mən həftəlik icmalı necə deyərlər, ona ötürürəm tamamən. Mətbuat xidmətinin rəhbəri rolunda oynaya bilirəm yəni. Görünür ki, bunu da bildiklərindən bəzən bizim görüşlərin günləri əvvəllər həm də 6-cı günlərə düşürdü, şənbə günlərə və miting günlərinə düşəndə onu qadağanı qoyub eləyirdilər. Miting günlərində telefonu qadağa qoyurdular ki, çünki bilirdilər ki, o dərhal soruşurdu miting necə keçdi, nə qədər vardı, coşdu nə idi təbii ki. Və ona görə hər zaman daxı bilirsiniz, mitinglər şənbə-bazar günlərinə təsadüf elədiyinə görə sonra o görüşlə, zənglərin vaxtı dəyişdirildi, 1/4 günə keçirildi. Amma hər halda mən çalışıram ki, bütün dünyada, Azərbaycanda baş verən bütün proseslərdən kənarda qalmasın. Necə deyərlər, o yüzdən həftəli icmalı verirəm ona. Hər hansı bir təkliflər olur mu? Reaksiyası necə olur ölkədə baş verən istimai siyasi proseslər? Biz adətən bunu telefonda yox, çünki bilirsiniz, telefon qısadır danışıb. Görüşlərdə təbii ki, müzakirə eləyirik. Bəzən indi insan halı, əhval-ruhiyyəsinə uyğun olaraq bəzən daha əsəbi bir reaksiya verir ki, niyə sualları təbii ki, baş alıb gedir. Düşünən, sorğulayan bir insanın niyə sualı verməsi təbiidir. Bəzən də hər hansı bir məsələ ilə bağlı proqnozlar verməyə çalışır, hər zamanki kimi. Yəni, biz, ömrünü siyasətə adamış bir adam üçün bütün bunlar da hamısı təbiidir. Dediyim kimi, psixologiyamızda olan o eniş qalxışları da nəzərə alsaq, bəzən biraz ümitsizlik, bəzən pozitiv, bəzən negativ düşüncələr olur. Təbii ki, mən də hər zaman çalışıram ki, daha pozitiv yönə yönləndirilsin. Bəzən də şikayətlənəndə mən də onun şikayətlənməsindən şikayətlənirəm ki, sən biraz çox şikayətlənirsən. Mənə elə gəlir ki, bütün bu şikayətləri bir kənara qoymaq lazımdır. Yəni, beləcə həbsxana həyatını orada davam elətdirir, kiçik həbsxana həyatını. Biz də Talib Fağırzadə demişkən, böyük zindanda çalışırıq fəaliyyətimizi, onu uyğun qurub davam elətdirək. Fuad bəy, siz günlər, aylar necə keçirdi? Bilirsiniz, açıqı bizim ailə bu məsələdə stajlıdır, dırnaq arası. Bilirsiniz, bizim ailəmizin təməli bundan qoyulub. Biz nişanlı olanda, ifadənin ilk həbsxana həyatı ilk nişanlı olanda başlayıb, bilirsiniz. Bir illik, 98-ci ildə. O yüzden bizim, yəni, o birgə yol aldığımız necə deyərlər, həbsxana ilə başlayıb. Ondan sonra da bilirsiniz, dəfələrlə qısa müddətli tutulmalar, 15 gün, 1 ay, 2 ay. O yüzden biz necə deyərlər, stajda ailə sayılırıq bu məsələdə.
Digər bir tərəfdən də mənim üçün açıqçası Fuadın tutulması hər hansı bir təsadüf yaxud niyə sualları doğrulmu yox. Çünki uğurlu şəkildə bu yolu seçmişdirsə, mən bilirdim ki, bu adam həbs oluna da bilər, təqiblərə də məruz qala bilər. Yəqin ki, Azərbaycan iqtidarının tutaq ki, sürgün etmək şansı olsaydı, Sibirə yaxud da Qazaxıstan çöllərinə hətta sürgün də ola bilərdi. Yəni, bütün bunları göz almış bir insan kimi açıqcası bütün bunlardan şikayətlənmək, bütün bunlardan niyə oldu sualı ilə sorğulamaqdan uzaq biriyəm. Əksinə, mən bəzən mənə yazırlar, hətta doğum günü təbriklərində də yazmışlar ki, çox ağır səhnədir, yəni ailə başçısı uzaqda. Mən düşünmürəm ki, bunlar faciədir açıqcası. Çünki, baxın, biz bəlkə də bu ən kiçik şeyləri belə faciə yaratdığımıza görə bəlkə də öz dövlətimizi hələ də normal bir şəkildə qura bilməmişik. Çünki bir gün bizim necə deyərlər, həvəslə baxdığımız, həsəd apardığımız Avropada insanlar o istirabları çəkiblər, o sürgünləri yaşayıblar, o qurbanları veriblər. Yəni, bütün bu insanlığın keçib gəldiyi yola baxanda, verdiyi qurbanlıqlara baxanda mən hesab etmirəm ki, biz böyük faciələr yaşayırıq. Və bütün bunlara da olacaq bir şey kimi yanaşıram və hətta mənə gəlir ki, hətta bizim verdiyimiz qurbanlar hələ azdır. Biz daha necə deyərlər, ağır şeylərə hazır olmalıyıq ki, nəhayət. Çünki bilirsiniz, azadlıq bizə elə gəlir ki, kimlərsə tərəfindən bizə veriləcək. Azadlıq çox böyük bir anlayış olduğuna görə görünür olunduğunda da çox böyük savaşlar olmalıdır, çox böyük qurbanlar olmalıdır. Çünki bəşərin diyyətin keçdiyi tarix bunu bizə deməyə əsas verir. O baxımdan təbii ki, çətinliklər var, təbii ki, problemlər var, təbii ki, məişət problemləri var. Ölkənin, siz bilirsiniz ki, mən özümdə çox ictimai fəaliyyətlə məşğul olan biri kimi. Yəni, təbii ki, problemlər var, amma bütün bunları yenə də deyirəm, faciələşdirmək lazım deyil. Bütün bunlar olmalı olacaqlardır və hətta biz bundan artıqlarına hazır olmalıyıq. Sizcə siyasi məhbusların müdafiəsi arz olmaq səviyyədədir, həm ölkə daxilində, həm ölkə xaricində? Bilirsiniz, əslində siyasi məhbusların müdafiəsi qənaət bəxş deyil və düşünmürəm ki, bu hər hansı bir təşkilatın, məhbus ailələrinin, təşkilatların günahıdır. Bu, bütövlükdə cəmiyyətin problemidir. Çünki siyasi məhbusların müdafiə olunması, onların varlığının mövcudluğu hələ ilk olaraq toplum üçün hardadır, neçənci dərəcəli problemdir. Biz hələ birinci bu suala cavab verməliyik. Çünki toplum, cəmiyyət, Azərbaycan xalqı bütövlükdə tutaq ki, onun azadlığı, demokratik dəyərlər uğrunda, dövlətçilik ənənələriniz bu ölkədə nəhayət sağlam bir şəkildə oturması uğrunda həbsxanalarda 160-a yaxın insanın məhbəsdə olduğunu bilirmi sualına cavab verəndə əslində hər şey bütün mənzəri öz-özlüyündə aydın olur. O baxımdan birincisi cəmiyyət özü siyasi məhbusları müdafiə etmir, necə deyərlər, onların varlığını özünün probleminə çevirmir. Belə olduğu halda, təbii ki, siyasi məhbuslar bir qədər tək buraxılır. Digər bir tərəfdən təşkilatlar və yerli və beynəlxalq təşkilatlar səviyyəsində mənə elə gəlir ki, qənaət bəxş deyil. İşlər görülmürmü? Yox, görülür. Sadəcə olaraq mənə elə gəlir ki, burada ən mənfi yön, yəni ondan ibarətdir ki, aparılan işlər sistemli deyil, bir mərkəzdən idarə olunmur. Burada müəyyən ambisiyalar, müəyyən fərli yanaşmalar, müxtəlif yanaşmalar toqquşmada bu kimi mənfi tendensiyalar ortalığa çıxır ki, mənə elə gəlir ki, bütün bunların hamısını, bu yanaşmaları uzlaşdırmaq lazımdır və siyasi məhbusların müdafiəsi bir mərkəzdən idarə olmalıdır və sistemli şəkildə idarə olmalıdır. Nəzərə alsaq ki, Azərbaycanda siyasi məhbus problemini təkcə bu insanların fərdi azadlıqları deyil, həm də Azərbaycanda baş verən proseslərin tərkib hissəsi kimi biz beynəlxalq ictimaiyyətə çatdırmaq baxımından ölkədəki durumuna qədər vahim olduğunu
anlada bilmək baxımından bizim əlimizdə bir kartdır, necə deyərlər, sərt desək və biz bu kartdan istifadə etmirik. Demək ki, biz təkcə siyasi məhbusları müdafiəsində boşluqlar buraxmırıq. Həm də Azərbaycandakı siyasi proseslərin nə qədər qəddar artan xətt üzrə hərəkət etdiyini beynəlxalq ictimaiyyətə çatdıra bilmirik. Çünki biz bilirik ki, Azərbaycanda olan siyasi məhbusların sayına görə keçmiş MDB məkanında birinciliyi, necə deyirlər, dırnaq arası necə sürdürür, yəni götürür, birinciliyi götürür. Bu baxımdan mən hesab edirəm ki, yenə də deyirəm, fərdlərin azadlığı uğrunda aparılan mübarizə kimi deyil, siyasi məhbusların müdafiəsinə, həm də Azərbaycandakı proseslərin dünyaya anladılması baxımından istifadə olunmasında boşluqlar var. Necə siyasi məhbus ailələrlə görüşürsünüz? Təbii ki. İctimai siyasi aktivsiniz, sözün siyasi məhbus ailəsinin bir nümayəndəsiniz. Bilirsiniz, mən tam cəsarətlə deyə bilərəm ki, açıqçası son dövrlərdə, son bir ildə siyasi məhbus ailələrinin bir-biri ilə əlaqələrinin qurulması mənə gəlir ki, Azərbaycanda heç zaman olmayıb. Və bunun da səbəbi biz bilirsiniz ki, təqribən bir il yarım öncə siyasi məhbus ailələrinin koordinasiya mərkəzini yaratdıq və biz bu koordinasiya mərkəzində demək olar ki, bir çox siyasi məhbusların, hətta rayonlarda olan siyasi məhbusların ailələrinin bir araya gəlməsi, telefon əlaqələrinin qurulması, vəkil olmayan siyasi məhbuslara bir çoxlarının vəkillə təmin olunması, bəzən onların uşaqlarında, yaxud özlərinin ailələrində, səhhətində problemlarında toplanıb, onların müalicəyə cəlb olunmasında, burada Bakıda, tutaq ki, rayonda yaşayan bir çox siyasi məhbusların uşaqları olub ki, onların Bakıya gətirilməsi, yaxşı bir həkimin qəbuluna yazılması, onların müalicəsinin təmin edilməsi, yaxud siyasi məhbus ailələrində, yəni mən demək istəmirəm, elə iki gün bundan öncə mən bir siyasi məhbus ailəsini həkimə götürdüm, yəni onun ciddi ağrıları var idi və bugün əlaqə saxladım, artıq müalicəsi başlayıb. İndi Elnur Fərəcovun, elə mən sizdən başlayarkən atası zəng vurmuşdu, bilirsiniz ki, Elnur Fərəcovun müalicə müəssisəsində də o, yəni plevritdən, ciyər sətalcamından müalicə olunurdu, şükür ki, yaxşıdır. Yeri gəlmişkən Elnurun uşağında problem vardı, biz onun həkimə gətirilməsini təmin etdik. Yəni, siyasi məhbus ailələrinin bir arada olması, onların mənəvi cəhətdən bir-birinə dayaq olması, bəzən hətta biz öz aramızda maddi cəhətdən belə gücümüz çatdığı qədərlə bir şeylər toparlayıb, hər hansı bir siyasi məhbus ailəsinin daha ciddi problemi, qabarıq problemi olanda ona baş çəkmək, yardım etməyə cəhd edirik və hələlik pis alınmır açıqçası. Biz ailələr yəni mənə gəlir ki, bir yerdə olma baxımından, bir-birinə dəstəkləmə baxımından son dövrlər çox irəli doğru bir addım atılıb. Yeri gəlmişkən mən bunu da deyim, bilirsiniz, Gözəl Bayramlının məhkəməsidir, təəssüf ki, mən gedə bilmədim. Məhz biz Gözəl xanımla tutulmadan, o həbs olunmadan öncə Gözəl xanımla söhbətdə, Gözəl xanımla necə deyirlər, bu müzakirədə belə bir ideya ortalığa çıxmışdı və Gözəl xanım demişdi ki, mən onunla danışıqda demişdim ki, belə bir mərkəz necə olardı və Gözəl xanım bunu çox dəstəkləmişdi, demişdi ki, bu mütləq vacibdir və adını da biz onunla müzakirə etmişdik. Mən nəyə görə xatırlayıram bunu? Çünki biz bunu təhsis yığıncağı kimi bura toplaşanda Gözəl xanım da məhz bu koordinasiya mərkəzinin yığıncağında iştirak elədi, təkliflərini verdi və ondan qısa müddət sonra həbs olundu. Yəni, demək istəyirəm ki, bu mərkəzin, koordinasiya mərkəzinin yaradılmasında təşəbbüskarlıq göstərmiş, birbaşa iştirak eləmiş insanların özü də indi siyasi məhbusdur. Demək ki, yola daha ciddi şəkildə davam etmək lazımdır. Çünki bizim heç birimiz sığortalı deyilik bundan. Zümrüt xanım, çox şükür edirəm müsahibə üçün vaxt ayırdığınız üçün. Minnətdar, təşəkkür edirəm. Mən təşəkkür edirəm.